Gürcüz təbiətin oyandığı, torpağın dirçəldiyi yeni gün, yeni ərəfə deməkdir. Biz də ənənə bağçası olaraq məhz bu ərəfədə üst tuturuq qədim Azərbaycan torpaqlarında yaşayan azsaylı xalqların yurdu yerinə. Onların Novruz ayinləri hamı kimi bizə də maraqlıdır. Elə isə başladıq! Cənub zonasında bütün ayinlərinə kimi qeyd olunur. Hətta onlarda talışlara məxsus belə bir adət də var ki, çərşənbə günü heyvə ağacından nehirə üçün bir çubuq dərilir. Və fikirləşirlər ki, bu zaman nehirədə çoxlu yağ çıxacaq. Dürün başıza dönüm, nənənay, nənənay, dədəmin balaları, gülüm anay, nənənay. Çıxınacaq nənələr. Lap çox iman. Talışlar yazın gəlişini, Novruzu necə qeyd edirlər? İstəyir bir də məlumat verəsiniz. Novruz bayramı Azərbaycan xalqının min illərdən bəri gələn bir bayramıdır. Və təbii ki, Azərbaycanda yaşadığımız üçün talışların da ən gözəl bayramlarından biridir. Biz bu bayrama mart ayı daxil olandan hazırlaşmağa başlayırıq. İlk işimiz evləri təmizləməkdir. Bütün evlər təmizlənir, pəncərələr silinir, pal-paltar yuyulur və elə bil ki, hamımız təmizlənmiş surətdə təbiətin oyanışına hazır oluruq. Çərşənbələr günü və bayram günü talışlar süfrəyə fərqli yeməklər verir. Bugün bizə nə göstərəcəksiniz? Sizin bayram süfrənizin şah yeməyi hansı yemək olacaq? Süfrəmizin bəzəyi, şah yeməyi, siz bizə deyirsiniz, aşıq bizdə plovdur. Lavan soyuqdur, balıqdır, əsil bizim talış yeməyimiz bundan ibarətdir. Xanımlar, o zaman biz hazırlayaq. Siz iş prosesinə başlayın, hazırlamaq prosesinə. Biz də başqa adətlərdən danışaq. Fərqli daha nələr var, maraqlı talışlarda biz başqa hansı adət görə bilərik yazın gəlişində, Novruzda, çərşənbələrdə? Nişanlı qızlara balıq aparırlar. Ağzında şey olur, üzüyü olur. Həm də ki, balığı biz təmizləmirik nişanlı qız üçün aparanda. Mən özüm uşaq olanda, uşaq deydim, yekə qız idim. Balığı gətirmişdilər, elə bilirdim ki, balığın içindən üzük çıxacaq. Allaha and olsun, onun mənim başıma o gəlib, mən də deyirəm. Mən elə bilirdim ki, balığın içindən üzük çıxacaq, amma balığın ağzına üzük qoymaq mutlaqdır. Çərşənbə axşamı elə bil ki, biz üçün nəsə müqəddəs, çox önəmli bir axşamlardan biridir ki, həmin axşamın öz qadağaları da var. Məsələn, günortadan sonra evə süpürgə vurulmaz. Günortadan sonra qonşuya ələk, un, duz, qatıq verilməz. Amma gözəl adətlərimizin də biri odur ki, süfrədə balıq olmalıdır. Əgər mən bilirəm ki, mənim qonşumun balığı yoxdur, məndə evdə iki balıq varsa, mən mütləq ona öz balıq pay verərəm ki, onun süfrəsində də balıq olsun. Və belə gözəl adətlərimiz var bizim çərşənbə üçün. Hazırdır, gedirik təndirə, pişirək, sonra gələk mahnı oxuyaq. Bayram bayramın olsun, aman ay bala ceyran, eller heyranın olsun ceyran, bala tenam bala. Eller heyranın olsun ceyran, bala tenam bala. Niye bile geç geldin, aman ay bala ceyran,
alın kurbanın olsun ceyran bala terdan bala. Kurbanın olsun ceyran bala terdan bala. Ay lolo kızıl dişim lakladı. Ay lolo yerdey meleli mercan. Ay lolo anama kurban olum. Ay lolo yerdey meleli mercan. Ay lolo mani aziz sakladı. Ay lolo yedey meleli mercan. Alça gülaştı neneme dilim dolaştı nana. Ay bu evin küçük kızı koşuldu kaçtı neneme koşuldu kaçtı nana. Pişti. Çok güzel kokusu var. Heyeti götürüp bunun kokusu. Tadına da bakaq geçek. Görey. Dadı necə qəşəy, alınar. Göründüyü kimi, görünüşü kimi də mahnı oxuya-oxuya biz ləvəngi plov bişirmişik. Bahar amat, bahar amat, kuş amat, sizin bu taza bayramınız mübarək, sizin ayın biniz haftas mübarək, bu ayda zamzama əllər arırlar, bu ayda zamzama əllər arırlar. Çamandan atırlar, güller sarırlar. Sizin bu taze bayramınız mübarek. Teşekkür ederim, çok sağ olun. Süfreniz her zaman böyle ruzu bereketli olsun. Bütün süfreler ruzu bereketli olsun. Çok sağ olun. Şuman yasur zamuna mübarek. Sağ olun, çok sağ olun. Gəlişi ləzgilərin də əsas bayramlarından biridir. Ləzgilər Noruz bayramını yaran suvardı da deyirlər. Adət-ənənələrindən, bayramlarından biri də Novruz bayramıdır. Novruz bayramı ta qədimdən, zamanların süzgəcindən keçərək ta bu günümüzə qədər gəlib çatıbdır. Novruzun adətlərindən biri də ay qızlar. Demək, o vaxtı qızlar, oğlanlar bir yerdə olmazdılar. Qız seçən oğlan Novruz günü bacadan şal sallayardı. Otaqda olan qızların hansı o şala pay bağlayardısa, o şalı çəkən oğlan da o qıza adaqlı olurdu. Yəni ona görə deyiblər, Leyla. Hə. Ağac qalxar, dallanar. Üstdə meyvə allanar. Novruz günü bacadan pay torbası sallanar. Elədir. Sonra biri də ay qızlar. Nənəm o vaxtı deyərdi ki, ay qız, bayram gələndə bir işə baxma gedib qapı busarsan. Hə, qapı busarsan. Əgər o evdə xoş söz danışılarsa, toydan söhbət gedərsə, demək o qızın o ili bəxti atılır. Aleyla, Novruzun bir adəti də bilirsən nədir? Hə. Deyir, əzizinəm deyərlər. Püstə badam yeyərlər. Novruz günü adamlar təzə paltar geyərlər. Mən aşıqəm üzülər, qara gözlər süzülər. Novruzun süfrəsinə zəfəranlı aş düzülər. Bizim bayram adətlərimizdən biri də
Qapımız mav dedik. Bayram günləri mütləq, mütləq nişanlı qızlara xonça gedər. Hansı qızın xonçasında qarpız gedərsə, deyərlər ki, az bəxtəvərə bax, qarpız da getdi onun xonçasında. Hə, hə, qızlar. Novruzun adətindən biri də budur ki, bax, su ilə fala baxmaq. Üzüyü atırsan, üzük yenilənir. Nimçiyə neçə dəfə dəyərsə, o yaşda qızın bəxti açılar. Bax, bu doğrudan belədir ha. Mənə o vaxtı baxdıq, 23 dəfə dəydi. 23 yaşında da, 23 yaşında da mən nişanlandım. Zamanın süzgəcindən keçmiş adət ənənələrimizdir ki, bugünə qədər gəlib çatırdı qızlar. Novruz elə bir bayramdır ki, adət ənənə ilə doludur. Hər xalq özünə məxsus adət ənənəli keçirir. Ləzgilərin özündə məxsus adət ənənələri var. Yeməklərindən tutmuş, şirniyyatlarından tutmuş, adət ənənəsindən tutmuş. Fərqli adət ənənələrdən danışaq biz. Danışaq. Ləzgilər necə keçirir? Hə, bizim bu rayonun, Qəbələ rayonunun Qəmərvan kəndi əsasən ləzgilərdən ibarətdir. Bu kənddə də bayram çox təmtəraqla, bütün ənənələrə uyğun şəkildə qeyd olunur. Bütün şirniyyatlar əsasən Qəbələyə məxsus üç qulaq bu bayramda bişirilir, qoğallar bişirilir, yumurtalar boyanır. Bizim kətdə, bu kətdə papaq əvəzinə hamının evində olduğu üçün xurcun atılır. Yəni bu xurcunu da bizim analarımız, qızlarımız özləri hazırlayır, özləri toxuyur. Və bu xurcuna da heç nə olmasa yumurta mütləq qoyulmalıdır. Bu bizim bir qədim adətimizdir. Hə, bu qoz fındıq ləpəsi, şəkər. Şəkər tozu. Bir də lavaş lazımdır. Lavaş, lavaş. Bunun 3 dənə bucağı olduğu üçün buna 3 bucaq paxlava deyilir. Bəs 3 qulaq nədir? Elə 3 bucaq olur, buna da 3 dənə qulağı olur deyib 3 qulaq. Və sonra bunları yağda qızardırıq lazım. Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edir. Bayramınız mübarək! Çox sağ olun, çox sağ olun. Yaxşı olun. Biz gəldik ki, Qəbələdə yaşayan ləzgilərin ən ləziz təamını çəkək və bu haqda siz bizə məlumat verəcəksiniz. Hansı ki, bu ləziz yeməyi dədə-babadan Novruz şənliklərində daha çox istifadə olunub. Amma əvvəlcə sizi tanıyaq. Bəli, mən Qəbələ rayonundan, Qəmərvan kəndi, adım Nurudur. Dediyiniz daş arası yemək məşhurdur Qəbələdə. Bəli. Daşlar xüsusi daşlardır. Necə seçirsiniz o daşları? Bəli, daşlar xüsusi daşlardır. Bu hər daşdan ola bilmir, çay daşından ola bilməz. Sıldırım qaya daşından xüsusi daşlar. O da davamlı daşlardır. O seçib ondan gətirib burada. Necə seçirsiniz onu? Orada yerində onu seçəndə gedib orada ocaq qalayıb, onu yağlayırıq, ocağın üstünə qoyuruq. Əgər o daş sınırsa, onu gətirə bilmirik. Yəni ki, o yararsızdır. Xalası ki, sınmayan daş, orada probili. Ondan sonra sınmayan daşı seçib gətiririk. Əla.
Əsasən daş arasını Novruz bayramında bişiririk, istifadə edirik ondan. Bu daş arasının bişirmə qaydası belədir. Əti əvvəlcə quyruğu doğrayırıq. Quzu ətindən əsasən yaxşı olur. Quyruğu daşın üstünə yaxırıq. O əriyir orada, daş qızır, tamam. Yağ tamam qızandan sonra əti lay formasında doğrayıb düzürük onun üstünə. Əlavə olaraq kartofdu, badımcandı, bibərdi, istov duz vururuq ona. Ondan sonra onu düzürük ora daşın üstünə. İkinci daşı qoyuruq onun üstünə. Bir müddət 15-20 dəqiqə o bişəndən sonra daşı qaldırırıq, üstdəki daşı. Əti çöyürürük. Ora qoyulmuş ədviyyatı hamısını çeviririk. Çox ləzzətli olur. Çox sağ olun. Əllərinizə sağlıq. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Bayramınız mübarək. Sizlə belə 100 bayramlara çıxasınız. Bütün xalqı təbrik edirəm bayram münasibəti Azərbaycan xalqını. Çox sağ olun. Madeira'da soyuq havalarda isti endirimlər başladı. Azərbaycanın böyük mebel şəbəkələrindən biri olan Madeira brendi artıq 10 ildən çoxdur ki, bol çeşid və qiymət münasibliyi ilə Azərbaycan istehlakçısına mebel seçimində sərbəstlik verir. Hal-hazırda müştərilərimiz seçilmiş bir çox Madeira mebellərini nağd alışlar zamanı 25% endirimlə əldə edəcəklər. Həmçinin 18 ay faizsiz kreditlərdən faydalana biləcəklər. ...76 satış nöqtələri ilə alıcıların xidmətində olan Madeira brendi müasir, funksional çeşidli yataq, qonaq, yumşaq, uşaq, dəhliz və mətbəx mebelləri ilə zövqünüzə oxşamaq üçün çalışır. Mebel çeşidlərini istər dəs, istərsə də ayrı-ayrılıqda əldə etmək imkanı var. Ətraflı Ulduz 96-96. Madeira sizə uyğundur. Azərbaycanda istehsal olunan Bella məhsulları öz keyfiyyəti ilə seçilir. Sərfəli qiymətə yüksək keyfiyyət əldə etmək istəyən xanımlar üçün optimal variant olan Bella məhsulları sizə bol çeşid sırası ilə təqdim olunur. Milli mətbəximiz yağlı yeməklərlə zəngindir. Xanımlarımız Bella qabıyan maye ilə yağlı qabların öhdəsindən anındaca gələcək. Bununla yanaşı əllərində qorumuş olacaqlar. Bella, təravəti hiss edin. Mən saç ustasıyam. Gördüyünüz isə reklam deyil. Hər kəsin arzuladığı reallıqdır. Çünki gözəl saçların sirrini də mən bilirəm. Saç tökülməsi, kəpək, atın başınızdan. Gözəlliyinizi bəsləyin. Bitki tərkibli ekstraktı ilə hər kəsin arzuladığı ipək kimi hamar, yumuşaq, parlaq, həcimli saçların təbii gözəlliyini Fitoton şampunlarında tapdım. Fitoton, təbiətin sirri bir flakonda. Herbaflora Fitoton şampunlarının təbiiliyinə və keyfiyyətinə zəmanət verir. Qafqaz Albaniyasının ən qədim tayfalarından biri olan Udilər də bu bayramı qeyd edirlər. Yazın gəlişini Joğulin Aksibay adlandırırlar. Hoş gördün. Hoş gördük. Necəsiz? Çox yaxşı, sağ olun. Siz necəsiz? Yaxşı olun. Sizi tanıyaq bir. Vadim Qovasari, Orayn cəmiyyətin üzvüyəm. Bizə Novruz haqqında, yazın gəlişin haqqında danışarsınız ki, Udilər necə qeyd edir bu bayramı? Novruz bayramı bildiyimiz kimi çox möhtəşəm bayramlardan biridir. Bu bayram biz Udinlər bir şərq xalqların nümayəndəsi olaraq biz də təntənəli şəkildə qeyd edirik. Bizim də bu böyük bayramlardan biridir. Deyinirsiniz bu bayramda? Əsas bərəkət rəmzi olan səmənidir. Biz səməni bəzirik, bayramdan qabaq. Yəni, hər evdə səməni olur. Tonqal qalayırıq, çərşənbələrdə qeyd edirik, bayramdan qabaq. Yumurta boyuyuruq.
Hatta bu bayramda biz mesela pazar günlərində gedib kilisələrdə şam yandırırıq. Dua edirik ki, yazın gəlişi bizə bərəkət gətirsin, bol olsun. Və Udin dilində də təbrik eləmək istəyirəm. Bütün Azərbaycanlı qoy, Novruz bayram, Xocistan. Və bayramla əlaqədar bizim Udinlərin hər evində fırama bişirirlər. Hal-hazırda da fırama hazırlayıblar. Gedək yaxından tanış olaq. Yorulmayasınız. Çox sağ olun, yorulmayasınız. Xoş gəlmisiniz. Leyla xanım, siz yaxından tanış olun. Mən sizə icazənizlə getməliyəm. Bizdə də bayram hazırlıqları var ona görə. Təşəkkür edirəm. Çox sağ olun, var olun. Bir daha bayramınızı təbrik edirəm. Min belə bayramlara çıxasınız. Təşəkkürlər. Çox sağ olun. Sağ olun. Bizə xoş gəlmisiniz Leyla xanım. Çox sağ olun. Bugün biz hunduşka təndir hazırlayacağıq. Yazın gəlişinə qədər hazırladığımız ana yeməklərdən, udinlərin ana yeməklərindən biri hunduşka təndirdir. Olmazsa olmazlarından biri. Neynəmək lazımdır bunun üçün? Bununla hunduşka təndiri hazırlamaqdan ötürü hunduşka seçirik. Aha. Duzluyuruq və... Hunduşkanı bəli, o qanadatlardır, bu diblərdir, bunları çərtirik, duzluyuruq və qarmağımıza keçirib təndirə asacaq. Nic yeməklərinin... Ana yeməklərindən biri, şah yeməklərindən biri hunduşka təndirdir. Olmazsa olmazlarından biridir. Yazın gəlişinə qədər bu sadə formada hunduşka təndiri hazırlayırıq. Hunduşkamız bu şəkildə hazırlanır, duzlanır və qarmağa keçiririk bunu. Bu şəkildə təndirdən asıb pişəcək. Əla. Bayram ərəfəsində bizim hunduşka təndir hazırlayırıq. Bununla əlaqədar bizim musiqiçilərimiz də var. Onlar bayram ərəfəsində qapı-qapı evlərə gedirlər, uşaqları şənləndirirlər. Nə gözəl. İndi də gəldilər musiqiçilərimiz. Bayramımız mübarək, bayramımız mübarək. Bəsə bura bayramlar. Necəsiniz? Xoş gəlmişsiniz bizim kəndimizə. Əla, sağ olun. Yaxşı olun. Nə gözəl iş görürsünüz. Nağara, bayramdır. Əhvaru, yəni bayram əhvaru, yəni daha da qaldırırsınız, daha da coşdurursunuz. Bayramdır, ildə bir dəfə olur. Hamının qapısına, evinə gedib şənləndiririk. Nə bilim, bayramda belə olmalıdır. Muzikası bayram olur. Özə tam zamanda gəlmişsiniz. Tam da hinduşka fırlaması bişirilən anda gəlmişsiniz ki, bizim hinduşkamıza çox ləzzətli çıxsın. Sağ olun, xeyirli olsun. Biz də bura gəldik, indi də gedirik başqa məkanlara da istəyirik biraz cəmaat işini şənləndirək. Sizin üçün də bir dənə mahnı burada ifa edib etmək istəyirik. Çox sağ olun, buyurun, buyurun. Nə gözəl. Hunduşka təndirimiz hazır, bu şəkildə hazırlanır. İndi təndirə asacaq, bişməyəsi bir saat ərzində hunduşka təndirimiz hazır olacaq. Oldu, o zaman gedək təndirə. Bəli, gedək. Thank you.
Azərbaycanda yaşayan saxurlar da Novruz bayramını təntənəli sürətdə qeyd edirlər. Saxur dilində Novruz bayramı yuxvanin yığ adlanır. Salam olsun saxurlara. Hoş gəlmisiniz. Sağ olun, çox sağ olun. Sizi görməkdən məmnunluq duyuruq. Çox sağ olun. Siz necəsiniz? Hər şey qaydasındadır. İnşallah. Bayramı necə qarşılayacağıq? Bizim caxurlar olan kəndlərdən bir, yəqin Zaqatalada çox sayda caxurlar yaşayırlar. Onların yaşadığı kəndlərdən biri də Zaqatala rayonunun Gözbaraq kəndidir. Burada da bizim caxurların ən gözəl, ən milli adət-ənənələri icra olunan kəndlərdən demək olar ki, biridir. Bizim gözəl məclislərimiz olur, gözəl Novruz bayramlarımız olur. Öz adət-ənənəmizə uyğun hamısını qeyd eləməyə çalışırıq. Bizim milli yeməklərdən çoxlu yeməklərimiz var. Sürhüllüdür, maxaradır, buğa düzəndir və heç bir yerdə təkrar olmayan yeməklərdən biri olan akınqay. Sizə akınqar. Akınqay. Sıxma da deyirlər buna, akınqay da deyirlər. Bu yemək demək olar ki, heç bir yerdə pişirilmir. Həmin adətə uyğun olaraq, deməli, Gözbaraq kəndində ən qışın ən gözəl yeməklərinə və demək olar ki, Novruz bayramının da demək olar ki, ən gözəl yeməklərindən sayılır. Akınqay. Akınqay. Akınqayın özəlliyi nədir? Akınqayın özəlliyi odur ki, sən bundan iki ədəddən artıq yiyə bilməzsən. O qədər doyumludur. O qədər güclü, doyumludur. Bunu hazırlamaqdan ötəri xəmrimizdir. Xəmrə su qatılır, duz, un. İlıq suyu ilə yoğrulur. Bir yarım saata qədər bu xəmri qoyuruq. Xəmir özünə gəlir. Gələndən sonra içi. İçində soğan, ləpə, qoz ləpəsindən istifadə olunur. Və bir balaca da qoyun iç piyindən. Onları çıxardıb hazır vəziyyətdədir. İndi biz xəmrini yayırıq. Xəmrin içinə qoyuruq bunu belə. Bunun bişirilməsində hər kəsin təcrübəsi yoxdur. Çox çətinliklə bişirilən yeməkdir bu. Çətin belə vaxt aparır. Həm də bişməyi vaxt aparır, yoxsa yox, hazırlanması vaxt aparır. Bişməyi vaxt aparmır. Bunu bişirəndən sonra... Yəni, bu xingalı bişirən adam üçün onu da bişirmək asan olar. Onu, yox, bunu elə bişirmək lazımdır ki, bunu bişirəndən sonra bunu eyni fərqdə, eyni nədə olmalıdır, yayın forması. Bir balaca bir yerdə qalınlıq, bir yerdə naziklik olsa bu tez açıla bilir. Açılır, iki tökülür. Bunun özəlliyi budur. Bunu pişiririk, yığırıq soyducuya adətən. Bir ayda saxlasan heç nə olmur buna. Xanım nə hazırlayır bəs? Qozdan halva hazırlayacaq, qoz halvası. O istifadə eləyəcək indi xanım, tut bəkməzidir, zövqə uyğun pesokdur, şəkər tozu, baldır və yenə də qozdur. Bizim elə bil ki, bugünkü yeməklərimizin əsas mərzi qozdur. Saxurlar ümumiyyətlə bayramı necə qeyd edirlər? Hər bir yerin öz adət-ənənəsi olan kimi bizdə də at bəzəyirlər, fayton bəzəyirlər. Əsasən, yazın gəlişini ilk öncə qeyd eləməkdən ötəri öküz. Öküz bəzəyirlər. Öküzün də boynuna qırmızı yaylıqdan, qırmızı kəlağaydan bağlayırlar. Və əkin sahələrinə yeri şumlamaqdan ötəri. Əsasən, yeri şumlayırlar. Bu da yer, nədir qış, yazın gəlişi? Ən əsas ruzi bərəkətdir də. Yerin, torpağın şumlanması, sonra buğda əkirik, demək, əkin sahəsi olur. Bu da nədir ki, ruzi bərəkətdir də. O neçə dəqiqə bişəcək? 5 dəqiqə. 5 dəqiqədən sonra hazır. Bəs bu nədir olur. Burada hazırlamışam? Bu şey girsidir. Gicitkən? Novruz bayramında əsasən birinci çıxan gicitkən var həyatda. Bütün, deməli var ki, bitkilərin, hər şeyin dərmanıdır da, elə bil ki. Ona görə bizdə Novruzun gəlişində bu cincar, gicitkən, cincar da deyirlər, işdimizi mağa eyir. Saxur dilində mağa deyir buna. Çox ləzzətlidir. Əlindən belə yiyirlər, bax. Əllərinizə sağlıq, çox ləzzətli dadı var. Akınqay, çox qəşəngdir. Bayramınız mübarək, həmişə süfrəniz, bax belə, ruzulu, bərəkətli olsun. Çox sağ olun. Çox sağ olun. Bütün Azərbaycan xalqının bayramı təbrik bəhan bu. 40 günlük can sağlıq eləyin.
vaxtı o işte dünya sakitlik, emin amanlık iki, muharebe tamı ikiyena, 40 gün aile bişiz, hoşbəxtlik, bol, sufragatı ikiyen, bolun bərəkətin sen kalın ya Allah. Təbrik elədiniz, ruzu bərəkət arzuladınız. Can sağlığı arzuladınız, Xətəbaladan, müharibədən uzaq olsun. Bütün xalqımıza, bütün hər bir kəsə, bütün Azərbaycanlara dünyanın hansı yerində yaşamağından asılı olmayaraq hamının bayramını təbrik edirik. Bir olaq, yumruq olaq. Sağ olun, çox sağ olun. Azərbaycanda yaşayan Ahıska türkləri də yazın gəlişini çox maraqlı və əyləncəli qeyd edirlər. Öncədən Sümələk adlı bir şirniyyat növünü bütün el-oba xanımları yığışar, 8 gün ərzində onu bişirər və el-obaya paylayarlar. Bəs görəsən, bugün də bu adət ənənəni qoruyub saxlaya biliblərmi? Bugün. Sümələk nədir? Tarixən dədə-babadan siz sümələk hazırlamışsınız. Novruzda yazın gəlişində. Nədir o sümələk? Sümələk ata-dədələrdən olan şeydir. Novruz bayramına bir həftə qalaraq göyərdirik sümələyi, taxılı cillədirik. Bir həftə sonra taxılı yüyürürük. Onun şirəsini çıxarırıq. Sonra onun şirəsinə un zad veririk içinə. Sonra onu ataşa qoyuruq, sümələyi yedirik. Elə bil ki, bir sutka deyini qaynadırıq. Doğru sümələyi olmaz. 24 saat qaynadırsınız. Ondan sonra işdə belə sümələyi alınır. Belə bir? Hə. İçinə şəkər tozu əlavə edirsiniz? Yox, sadəcə dilək diləmək üçün atırlar. Niyət edirlər, hə. Bunun adına baxaram, görün bu nədir sümələk. Düzdür, bugün bayram günüdür. Siz 8 öncə bunu hazırlamışsınız. Çünki bunun vaxtı da 8 gündür. Göyətmək üçün 8 gün gərək. Bəs indi nə hazırlayırsınız? Bu cək-cəkdir. Cək-cək. Cək-cək. Bizim bayramlarımızda əsasən çox vaxt bayramlarda pişirdirik. Və indi şirniyyatdır. Ha, şirniyyatdır bəli. Yuxa kimi açırıq, kəsirik xırda-xırda. Bu yuxanı necə hazırladıq? 3 yumurta ilə yoğurursan, 1 çimdik duz, çay, sodası. Yəni sonra xırda-xırda kəsib yağda qızardırıq. Sonra üstünə şokoladla servis edirik. O nədir bəs? Bu əzmədir. Lavaş turşusu. Hə. Bundan nə hazırlayacağıq? Qaysaq. Qaysaq hazırlanır ondan. Onu su ilə qarışdıracağıq, biraz pesok. Elə bil ki, bir istəkan deyini onun doğranmışıq. Sonra bir istəkan pesok, iki istəkan da su ilə qarışdırırıq. Bir balaca qaynadacaq. Bir balaca da qaynadırıq, o həlimli halını alana kimi. Sonra boş qaba yayırıq, soyuyandan sonra üstünə qozla bəzəyib servis olunur. Çək-çəki doğradıq, qaldı bunu qızartmaq. Qızartmağımız. Bəs bunlar nədir belə? Çox qəşəndir. O luxum deyilir bizdə. Elə bil ki, sıyıq xəmir. Luxum. Sıyıq xəmir hazırlanır. Elə xəmir yağa sıxılır belə, yuvarlaq-yuvarlaq. Qızardılır. Sonra, yəni istəyə görə də bəzən şərbət deyirlər. Bu şərbətli formasıdır. Yəni şərbətsiz də yeyilir. Sonra qızarandan sonra çıxarıb şərbətə töküb bir qarışdırıb sonra alırıq elə. Bunu da bayramlarda düşünürsün. Bunu da bayramlarda mütləq. Hazırlaya bilərik bunu. Niyə əlbəttə olmur ki, istəyinizə görə əlbəttə qazılmaya bilərik. Əla, çox ləzzətlidir, çox qəşəng dadı var. Artıq hamımız hazırdır.
Bizim cek-cekimiz. Sümelek. Qaysaq. Buradaki şey, loxumumuzda. Loxum. Mən bu sümeleğin dadı çok maraqlı gəlir. Baxın görək. Yaxşıdır. Qəşəm. Əziyyəti çok olan çox şeyin düzdür. Ləzzəti də gözəl olar. Eynən. Qaldı bu. Bu nəsə möhtəşəm bir şey oxşuyor. Nış olsun. Çok lezzetli. Çok keşem. Cek-cekimiz. Bence bunları tərifləmək ihtiyacı yoxdur. Göründüyü kimdə lezzetli dadları var. Şirniyyatlarımızı yedi, əllərinizə sağlıq. Çok sağ olun. Növbə gəldi çatdı. Biz uşaqlarla qapıya papaq ataq, həm də tonqal ətrafına yığışaq. Çöldə də çox qəşən yağış yağır. Yağış yağır, bərəkət yağır elədi. Getdik biz. Çok enerjili, evet. Çok yumura giriş elədiniz. Sağ olun. Navruz da oradan da gəlir, yaz da oradan da gəlir. Sizin neçə yaşınız var belə? Benim 57. Bəs müəllimin neçə yaşı var idi? Müəllimin 62-63. Maşallah olsun. Siz Navruzu belə qeyd edirsiniz. Bəli. Bu rəqsin adı nə idi bu? İki nəfər oynayır. Bu köhnədən bizim Axsa türklərində adət ənənimdə buna topal rəqsi deyirlər. Bu topal rəqsini hər adam bacarmır. Yəni şəxsən mən bacara bilmərəm. Bunu da bizim böyüklərimiz, qardaşlar, ağsaqqallarımız bu oyunu ancaq onlar bacarır. Azqa türklərin Novruzu necə qeyd edilir? Yazın gəlişi necə yazın gəlişi, torpağın ayılışı, min bərəkətin olan zamandır. Allah hamımızı gələn bu Novruz bayramlara ulaşdırsın inşallah. Birlik, bərabərlik içərisində işte şənlik, yemək, içmək, nə bilim, yeməklər pişir. Hər kəs öz işi ilə məşğuldur. Bax, belə bir təntənəli biz həmişə hər ili bu vaxtlarda keçirdirik. Əsas da iş sizin üzərinizə düşür. Çünki musiqidir, folklordur, hamısı cavabı sizsiz. Siz hazırlayırsınız gəncləri. Bəli. Bunların rəqs müəlliməsi də var, Nəzirə müəllimədir. Ona da təşəkkür eləyirəm bu rəqslərdən dolayı. Qaldı ki, bu işlərin rəhbərliyi məndədir. Mən də bu kollektivin rəhbəriyəm. Kollektivimizdə yenə adı gün Türk Xalq Folklor Kollektivi adlanır. Bayram gəldi, bayramı yaşayırıq, o ərəfəsədəyik. Mən də bu bayram münasibəti ilə istərdim ki, öncədən bütün Azərbaycanda bizim o 2-ci Qarabağ savaşında şəhid olan bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Anaların, şəhid anaların qarşısında baş əyirəm və bütün şehid anaları birlikdə Azərbaycan xalqını bu Novruz bayramı münasibəti ilə ürəkdən, səmimi qəlbdən öncədən təbrik etmək istəyirəm, təbrik eləyirəm. Mən bütün Azərbaycan xalqını, Azərbaycan vətəndaşlarını bizim Dünya Axsaq Türklərinin Birliyi Ziyəddin Kasanovun adından, onlar da mən dedim belə bir çəkiliş var, dedi bizim adımızdan da Novruz bayramlarını təbrik elə. Onların da təbriklərini çatdırıram. Bütün Axsaq Türkləri harda yaşadığından asılı olmayaraq orada da bizim Novruz bayramlarını keçirdilər. Çünki qanı qanımız, canı canımız, can Azərbaycan olduğu üçün onlar da həmişə, mən bura gələn də inan ki, Ukraynadan, Amerikadan bizim nə qədər Dünya Axsaq Türklərinin Birliyinin nə qədər ofisləri var, hamısının xəbəri var ki, artıq biz buradayıq bugün.
onların da salamlarını çatdırıram. Tüm bayramlarda Allah həmişə bizləri şad firavan yaşamayı nəsib eləsin. Ha. Teşekkür ederim, çok sağ olun. Hemşe böyle şenliklerde görüşürüz. Ama ben gelirim, belki bir musiki daha ifa edeyim. Eliyallah. Gelin. Gelin. Türkləri bax belə eyləncəli qarşılayır yazın gəlişini. Bəs görəsən avarlar yazın gəlişini Novruzu necə qarşılayır? Birlikdə gedək. Avarlar da yazın gəlişini təntənəli və möhtəşəm qeyd edirlər. Bu mərasimin adı onlarda Çıdın Kandi adlanır. Gəldik ki, siz bizə də göstərəsiniz, bizə danışasınız ki, avarlar yazın gəlişini, Novruzu necə qeyd edirlər? Əsasən, hansı adətlər gedir sizdə? Bizdə birinci, mənə söz verdiyinizə görə çox sağ olun, Leylə xanım. Hamılıqla xoş gördük. Bizim Novruz bayramın adəti belədir ki, oğlanlar ocağın üstündən o tərəfə, bu tərəfə turlanır. Tulananda onti bala şuşa gitsuluyken bu hikaba değilik biz. Hastalık tökülsün, hamısı yansın orada diye böyle aletimiz var. Ondan sonra yine de Noruz bayramlarında sovgat paylayırıq, şeker bora paylayırıq. Ondan sonra halva pişiririk. Kıştan kalan erzakları biz ehsan kimi paylayırıq. Ne yaxşı. Hamıya paylayırıq biz. Sonra da biz halva da bişirəsik. Bizim gözəl oğlanlar gəlib tunlasın o tərəfə, bu tərəfə. Biz de tamaşa eləyək. Ağırlığımız tökülsün ona. Ocağa. Sonra da hızlı bir gözəl tez-tez olan rəqs çalasıdır. Bu yoldaşla mən oynayasıq. Alətimiz elədir. Qalanlar da əl çalasıdır. Bize bakıp hasret kalsın. Ne güzel. O zaman biz gençlere diye bir ocaktan tullansınlar. Ha, gelsinler. Güzel unti, şu şarkı dilvaç. Bana röptüm kaki, iki boşu gel. Leyla Hanım, icaz da verseydiniz. Başlayın bizim güzel bir reksimize. Buyurun. Buyurun. Su sonası göğdədi. Kekikleri çöldədi. En güzel avar kızı bizim qabaq çöldədi. O da mənəm. O da bana bak. O da bana bak. Əla. Bayramı
En güzel unutulmaz Novruz olsun bu Novruz. Pis verdişlerden, hususuyla de tütün mensullarından uzak durak ki hayatımız daha da güzel olsun. Novruzumuz mübarek.